biz buradan artık bu şəraitdə mənim hansısa maşına binmək imkanlarım yoxdur. Amma buna baxmayaraq çox dinç şəkildə, mədəni şəkildə buradan elan elədiyimiz aksiyaya yollanırıq. Getdik. Hamı hər şeyi bilir. Və bu rejimin təmsilçiləri görsünlər ki, Azərbaycan xalqı tərəfindən necə dışlanıblar. Heç kim onları müdafiə eləmir. Səhər tezlərindən haqqımda yalan məlumatlar yayırlar. Mənim adımdan mitingin təxirə salınması haqqında yayırlar. Evdən çıxmağıma mani olurlar. Adamları miting komitəsinin üzvlərinin hamısını həbs eləyiblər, biləsiniz. Miting komitəsinin üzvləri, xalq cəbhəsinin rəhbərliyi, bu mitingi hazırlayan insanların mütləq əksəriyyəti həbs olunub. İndi isə artıq çalışırlar ki, elə vəziyyət yaratsınlar ki, şəhərin mərkəzində bir polis əməliyyatı olsun və göstərsinlər ki, güya heç kim bu mitingə gəlməyib. Bu mitingə gələn yox idisə, niyə metrolar bağlamışdı? Əli bəy, sizin vətəndaşlarınızı niyə... Sizinlə məsələ aydın. Tələbiniz yoxdur. İşiniz yoxdur, sala. Əli bəy, niyə rəzəli? Burada ictimai siyasi sabitlik bozulacaqmı? Çəkin səhər. Təxribatçılara cavab vermirik. Necə başlarınız ictimai siyasi sabitlik necə qorunacaq? Azadlıq! Sessiz gəlin, sessiz gəlin. Azadlıq! Yavaş! Niyə küçələri bağlayıblar? Deməli bilirlər ki, xalqın iradəsi nədən ibarətdir? Onu yaxşı bilirlər və ona görə də bu vəziyyəti yaradırlar. Burada.